Səssiz gələn qatil bugün də daha iki can aldı. Hadisə Bakıda İmran Qüdrətovun ailəsində baş verib. Evə gələn ata, həyat yoldaşı və uşaqları Dinarə Qüdrətova və Binyamin Qüdrətovu halsız vəziyyətdə aşkarlayıb. O dərhal arvadını və uşaqlarını xəstəxanaya yerləşdirib. Balacaların həyatını xilas etmək mümkün olmayıb. Anı isə xəstəxanadadır. Dünyasını dəyişən uşaqlar Astara rayonunun Şüvi kəndində dəfn olunublar. Təəssüf ki, son günlərdə dəm qazından ölənlərin sayı durmadan artır. 2 gün bundan əvvəl də Sumqayıtda dəm qazı bir ailənin 6 üzvünün canını aldı. 1961-ci il təvəllüdlü Rafiq Hüseynov, 1965-ci il təvəllüdlü Yeganə Hüseynova, 1987-ci il təvəllüdlü Sara Rafiq qızı Hüseynova, 2009-cu il təvəllüdlü Fərid Qüdrətoğlu Abbasov, 2010-cu il təvəllüdlü Zemfira Qüdrət qızı Abbasova və 2012-ci il təvəllüdlü Yeganə Qüdrət qızı Abbasova dəm qazından boğularaq ölüblər. Ölənlər ata-ana, onların qızları və nəvələri olub. Yanvar, fevral, mart ayı belə götürsək bu əvvəl günlərin cəmi 40 nəfər qəbul olunub toksikoloji mərkəzə. Əsasən 25-40 yaş arasıdır bu gələn xəstələrin yaşı. Onlardan da 6 nəfəri ağır olub. Yanvar ayında 2 nəfər uşaq bu rəqəmə daxildir. Fevralda 3, martda da 1. Bu ayın 6-sı, 7-sinə qədər 54 nəfər qəbul olunmuşdu. Onlarda da 12 nəfər onların arasında ağır olmuşdu. Orada da ölüm hadisəsi olmamışdı. Təəssüf ki, ildən ilə dəm qazından zəhərlənənlərin statistikasında azalmalar müşahidə edilmir ki, edilmir. Dövlət Statistika Komitəsinin məlumatına görə müxtəlif travmalardan və zəhərlənmələrdən ölənlərin sayı 2013-cü ildə 2234 nəfər, 2014-cü ildə 2827, 2015-ci ildə 2646, 2016-cı ildə isə 2731 nəfər olub. Təbii ki, burada zəhərlənmələr sırasında dəm qazı ilkin sırada yer alır. Xəstənin əlində sıxıcı bir sıxan bir şey varsa, paltar varsa tez yaxasını açmaq lazımdır. Yarım oturaq vəziyyətdə qoyursunuz. Çünki ağciyər ödəmi tez bir anda inkişaf edir belə xəstələrdə. Əgər xəstənin nəbzi varsa, əgər nəbzi atırsa, tez bir müddətdə naşatlı spirti buruna yaxınlaşdırırsınız ki, o beyni oyatsın, beyin iflicinə səbəb olmasın. 2015 və 2016-cı illərdə dəm qazından zəhərlənənlərin sayı 450-550 nəfər civarında olub. Onun böyük hissəsi ölümlə nəticələnib. 2007-ci ildə toksikologiya mərkəzində bu cür hospitalizasiyaların sayı 173 nəfər idisə, 2017-ci ildə bu rəqəm 4 dəfə artıb. Köhnə sobalarda, qışlar üstündən düzəldilən sobalarda, bir də iş müddətini başa vurmuş su qızdırıcılarda və sobalarda. Məsələn, su qızdırıcılarının iş müddəti 10 ildir. 10 il müddətində bu dözməz axı o qədər. Onu işlədəndə əlbəttə ki, proporsiya hadisəsi pozulur, İnjeksiya məsələsi pozulur və dəm qazı yığılır. Əvvəllər dəm qazından zəhərlənmələrə əsas səbəb kimi xaricdən idxal olunan qaz sobalarını göstərirdilər. Daha sonra ekspertlər iddia etdilər ki, mənzillərə verilən qazın tərkibi tam təmizlənmir. Eyni zamanda tüstü bacalarının da vaxtı-vaxtında təmizlənməməsi əsas nədənlər sırasındadır. Qaz cihazlarının üzərində çoxlu günahlı atırlar. İran peçləri standartlara uyğun hazırlanır. Öz standartlarına uyğun hazırlanır. Lakin onlar Azərbaycana gətiriləndə Azərbaycan qazı ilə o standart düz gəlmir. Və ona görə də qaz peçlərinə müdaxilələr olunur, onlardakı dəliklər genişləndirilir və s. Bu səssiz səmirsiz gələn ölümün qarşısını almaq üçün çalışın ki, tədbirli olasınız. Gecə yatarkən, hamamda çimərkən ehtiyatı əldən verməyin. Əks halda elə əldən gedən siz və ya sevdikləriniz ola bilər. Hürü Əliyeva, Samir Göylərli, SBS.